Çətinliklər səni yaralamağa çalışırsa, üzülmə. Əgər əllərini tikanlar parçalayıbsa, deməli artıq güllərə toxunmaq üzrəsən. Xoşbəxtliyə gedən yol olmur. Xoşbəxtliyə özü yoldur. Hansı yolda olduğuna diqqət et. Kiçik parçalara ayırsanız, öhdəsindən gələ bilmədiyiniz heç bir iş olmayacaq. Problemləri həll etmək üçün onları tapşırıq halına gətirin. Çətinlikləri gözümüzdə böyütməyimizə səbəb bəlkə də diz üstə yaşamağımızdır. Artıq qalxmaq zamanıdır. Biz ayağa qalxdığımızda çətinliklərin boyumuzdan nə qədər kiçik olduğunu dərk edəcəyik. Bugün yeriməsən, sabah qaçmağa məcbur olacaqsın. Saatı seyretmə, saatin etdiyini sən deyit. Yalnız irəliyə get.